bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Kiyevdə enerji infrastrukturu obyektləri zədələnib, fövqəladə söndürmələr aparılır. Yeniyavaz.com xəbər verir ki, bu barədə yanvarın 2-sində şəhərin meri Vitali Kliçko məlumat verib. Paytaxtın gecə atəşə tutulması nəticəsində enerji infrastrukturu obyektlərinə ziyan dəyib. Şəhərdə fövqəladə elektrik enerjisi kəsilib. Müvafiq olaraq enerjisizləşdirilmiş istilik təchizatı obyektləri var deyə o Telegramda yazıb. Mer qeyd edib ki, Ukrayna paytaxtının su təchizatı müntəzəm rejimdə həyata keçirilir. Həmçinin yanvarın 2-sində Kiyevdə və Ukraynanın bir sıra bölgələrində hava xəbərdarlığı elan edilib. Kiyev, Sumu, Poltava, Xarkov, Çerkassa, Nikolayev, Kirovohrad, Dnepropetrovsk vilayətlərində, həmçinin Kiyev rejiminin nəzarətində olan Zaporojye və Xerson vilayətlərinin ərazilərində sirenlər səslənib.